set zayıfdır. Set çox zayıfdır. Yara inşallah dostlar gələcək, izləyəcək. 60 mini səfərdəyim. Olmuşu da. Hatta baxsın ha. Əziz fanatlar, ne inirsiniz, necəsiz? Salam, salam, hər kəsə salam. Təşəkkür, sizlər yaxşı olun. Biraz insanlar yığılsın, izləyicilər biraz çoxalsın. Zeyr Mehtizadə də özü canlı yayına qoşulacaq. Bütün fanatların salamlayacaq inşallah. Yəni, belə deyək. Baxırsınız, mən danışıram. Yəni, baxıb çıxmağa ehtiyacı yoxdur da. Üzərində hər kəs salamlayacaq. Bütün fanatların salamlayacaq. Təşəkkür, Allah razı olsun. Allah hamının yolunu uğurlu eləsin. Dostlar, ne inirsiniz, necəsiz? Salam, brad. Türkiyədən yazıblar, selam, brad. Yəni, əziz fanatlar, hal-hazırda Üzeyirlə danışacaqsınız, yəni Üzeyir sizi salamlayacaq. Yəni, Üzeyiri canlı olaraq görəcəksiniz. Biz hal-hazırda Heydər Əliyev adına hava limanındayıq. İnşallah Moskvaya səfərimiz var. Sabah orada bir tədbir var, o tədbirdə iştirak eləmək üçün gedir inşallah. Sən Instagramda izlə hara gəldiyimizi, yəni orada paylaşmışıq, orada yəni iştirak edəcək. Instagramda zəhmət olmasa girib baxarsınız, orada yəni ünvanı qeyd eləmişik. Yəni burada səhifədə də yəni paylaşmışıq, yəni harada olacaq, hansı tədbirdə iştirak edəcək, baxarsınız. Əgər uyğun olarsa, inşallah siz iştirak edəyərsə mən tədbirdə. Təşəkkür, Allah razı olsun. 62 nəfər hələ ki izləyici var. Bəlkə də Üzeyri görəndən sonra izləyicilər çoxalacaq. İnşallah bir 2 dəqiqədən sonra artıq Üzeyri sizi salamlayacaq. Yəni 2 dəqiqə 2 dəqiqəni bir balaca dözmək lazımdır. Düzdür, başa düşürəm, Üzeyri görməyə tələsirsiniz. İnşallah indi görəcəksiniz. Bütün bizə uğur diləyənlərin hər birinə təşəkkürümüzü bildiririk. Allah razı olsun. Allah sizinlə bütün işlərinizdə uğur qismət eləsin. Like edən dostlar da, fanatlar da çox sağ ol bildiririk. Yaxşı ki varsınız, Allah razı olsun. Siz sizlərə Allah əmanət olun, Allah razı olsun. Saxlama alan dolmaq üzrə. Bitti. Hansına vurum?
kiməsə vurmalısan ki, göstərsin səni. Bitti, yanıca. Ayarlar. Yalla, hazırsan. Selfie ilə. Yalla, dostlar. Hazır olun. İnşallah ki, yaxşısınız. Bizə qatılan bütün dostlara salamu aleykum deyirəm. Tezliklə gözəl canlı yayınlarınız olacaq. İnşallah. Görüşəcəyəm. Səhifəmizi izləyin, inşallah tezliklə görüşəcəyik. Gözəl canlı yayınlar olacaq. Eksimizi canlı yayınlar olacaq. Çevirin. Yəni, dostlar, izləməkdə davam edin, inşallah canlı yayımlar olacaq, Suriyadan canlı yayımlar olacaq, yeni albom haqqında canlı yayım olacaq. Yəni, canlı yayımlar artıq tez-tez olacaq, işlər haqqında yəni, məlumatız olacaq, fanatlarla demək olar, belə deyək, sual-cavablar olacaq, yəni tamaşaçıların suallarına cavab veriləcək, yəni bacardığımız qədər ilə. Yeni albom işlənilir inşallah, yeni klip işlənilir. Yəni, hər bir şey ilk dəfə, ilkin siz fanatlar biləcəksiniz. Yəni, bu sahədə üzərin bütün yeniliklərin yəni, siz biləcəksiniz. Yalnız səhifəyə abunə olan dostlar. Yəni, başqa fanatlara da bildirə bilərsiniz ki, səhifəyə abunə olsun. Yalnız bu səhifədə olacaq bütün ekskluzivlər hamısı. Bursa'ya gəlin. İnşallah, inşallah dəvət alarıq, gələrik. Çox sağ olun, var olun. İnşallah yeni albom yeni ildən artıq olacaq, klip olacaq, yeni fotosesiya olacaq. Yəni, hər şey yaxşı olacaq və bunlar yenə də qeyd edeyim ki, səhifəyə abunə olan insanlar ilk biləcək. Facebook səhifəmizə də abunə olun, YouTube kanalına da abunə olun. Yəni, YouTube kanalına abunə olun ki, mahnının ilk dinləyicisi siz olasınız. Instagrama abunə olun, yəni hər bir şeydən məlumatınız olsun. Yəni, izləyin, izləməkdə davam edin. Belgin Aktoğan, Türkiyəyi bekliyoruz. İnşallah, inşallah gələrik, gözü sənədə inşallah gələrik. Bəli, Gürcistana gəlmişdik. Krasnoyarskda konsertinizdə olmuşdum. Çox razı qaldım. Təşəkkür, Allah razı olsun Krasnoyarskda. Üzeyir də hər birinizi salamlayır. Türkiyədə bekliyoruz Üzeyir bəy. İnşallah, inşallah. Təşəkkür, var olun. Yəni, belə deyək də, təşəkkür, var olun, çox sağ olun. Yəni, fikirlər demək olar ki, eynidir. Ona görə, yəni, ümumi cavab verirəm. Yəni, burada heç kim inciməsin. Zeyir bəyi inşallah yenə görəcəksiniz. İnşallah, inşallah. Allah razı olsun, siz de Allah'a emanet olun. Hansı? Ufak Bey'e abone.
olur Üzeyir Hüseyin. Hal-hazırdakı səhifə Üzeyir Mehtizade Official. Yəni hal-hazırda bura abunə olun. Yəni izləyin bizi. Yox, keyf, Üzeyirin keyfi var. Sadəcə olaraq oturmuşuq, çay içirik, istirahət edirik. Birazdan inşallah uçuşumuz var. İnşallah plan var, sadəcə olaraq hələ ki açıqlamayaq, konsert olacaq. Yəni yenə də qeyd edirəm. İzləyin, yeniliklərdən xəbəriniz olsun. Canlı yayınların vaxtını elan edəcək ki, qabacadan nasıl studiyadan gördüyümüz işləri canlı izləməyə. Necə? Ki, onu özün vurğulayasan. Vurğulayasan onu özün. Bir dəqiqə Üzeyirin fanatlarına sözü var. İnşallah ki, canlı yayında kimlər ki bizi izləməyə imkan tapır. Fikrimiz var ki, studiyada görülən kişilərin bir neçəsini mahnılarımız necə ərsəyə gəlir, necə yazılır, necə aranjman edirik. Gördüyümüz kişilərə bir qıraqdan tamaşa etməyi sizə şərait yaradacaq, sağ olun. Mənə elə gəlir ki, bu çoxlarına maraqlıdır ki, inşallah ki, sağlıq olsun, izləməyə davam edin. İzləməni gözləyin, inşallah yeniliklərimizi sizlərlə paylaşacaq. Kimlər xəbərdar olmaq istəyir, kimlərə maraqlıdır, bizi istəyə bilərlər. Və albom barədə də suallarınıza cavablandırıram ki, inşallah ki, 2017-də gözəl bir albom hazırlayırıq. Artıq o işləri çoxdan start verilir, sadəcə işlər gəlir. Sağlıq olsun, Allah qoysa yeni işlərimizdən işidəcəksiniz, görəcəksiniz inşallah. İnşallah görüşənə qədər görüşərik, izləməyə davam edin. İnşallah ki, ürəyiniz sonra izləməyiniz. Sağ olun. Əziz fanatlar, canlı yayında olduğumuz vaxtı ondan əvvəl biz məlumat verəcək ki, hansı tarixdə, hansı saatdə canlı yayım olacaq. Yəni, sizə xəbəri olmayanlara xəbərdar edərsiniz ki, canlı yayıma gəlsinlər və baxsınlar, sualların versinlər, fikir bildirsinlər, belə. Özünüzə yaxşı baxın, Allaha əmanət olun, çox sağ olun, var olun.